Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Qardaş Türkiyədə minimum əmək haqqı 30% artırılarak 5500 liraya çatdırılıb. İlin sonunda minimum əmək haqqı ilə bağlı məsələyə də yenidən baxılacağı açıqlanıb. Azərbaycanda isə minimum əmək haqqı və pensiyalar müşahidə olunan bahalaşmaya adekvat hesab olunmur. Əksəriyyət minimum pensiya və maaşların 500 manata çatdırılmasını təklif edir. Bu barədə Modern Asa danışan Milli Məclisin İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsinin üzvü Vahid Əhmədov da bahalaşanın olduğunu və sürətlə getdiyini təqdir edib. Deputat qeyd edib ki, ilkin olaraq təqaüd və maaşların nə qədər artırılacağı ilə bağlı hesablamalar aparılmalıdır. Bu səbəbdən konkret məbləğ səsləndirmək düzgün deyil. Kimsə 400 manat olmasını, kimsə 500 manat olmasını istəyər. Amma realda nə qədər artıma ehtiyac olması araşdırılmalıdır.